Lan dur gördüm. Ah ya bu çocuk. Oy bir var yedim. Bırak bırarsan bırarsan. İnşallah necədir Zambaş, inşallah ki yaxşısı Zambaş qaydasındadır. Yeni video qarşınızdadır. İndidən xoş izləmələr olsun sizə. Həmişə kimi 2 saniyəmiz ayırıb videoya bəyənməyi, like partlatmağı, abunə olmağı və zilləri tüm olaraq ayarlamağı unutmayın. 2-3 saniyə vaxtınız alır. İndidən eləyin ki video daha da önə çıxar. Dəstəyinizə görə minnətdaram. Xoş izləmələr. Öpürəm gözlərim. Adam var sizdə, info verin mənə. Bana hər yer adam. Tələsmə, Murat, sal full, pul sal mən. İçəridə baygın var, gəl onu da al. Murat. Tələsmə, bir dənə Muradım. Gəlirsən, qadı. Gəldim, adım, gəldim. İki dənədir. Beş alaltı var, tam. Mənlə oynayayım, bir dənə abim zəhmət olmasa. Hamınız gəlin mənlə. Ehtiyatla keçin buranı. Ha burada bir yerde de bir taraftan misliyem. Haa ben selamatam. Oyadıram da ha. Murat bizim sağımız var idi yarasa. Allah alemi katlığa gördüm sana. Daha da buradan çok adam geldi. Bakıram ora. Gördüm. Ya sürətli oynaya ve qadırca. Oynayaq 5-6 lazımdır prosto. Mən 16'ını sıfırladım. Hemen sana verəcəm. Gəldim sənə. Verərdim bura sonra gələrdi. 16'ını sıfırladım. Attım. I got supplies. Tavuz gəl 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 yapışma. Gəl. Yapışma nə oğlum narahat qalma. Hər bizə qovdu sağ ol. Hər olsun. Kit var salaram. 4x attım buraya, 2x attım. Gel buraya xeytə dal. Nə basan da basan. Ses var. Mən kit lazımdı ya. Oradan götürürsən, gördüm. Git altıma şut vardır, botu vurmak oyunu. Gel bana, hadi bu. Awesome. Botun üstü botuna yanında adam yoktu bura. Rol 5'e var. Ben biraz salarım 5'e var. Tamam bir tane kiti götürüyorum bura. Enerjiler mat da yığdıya bütün enerjim. Bana bak. Dvoz. Maşın çek sağdan seri. Dvoz bir tane maşın çek seri. Murat gel. Bu yakınlarda yoktu ha. Maşınsız oynamayaq. Narkozum sende adam olsa dinle abi sen. Ehtiyatlı olalım tamam. Da. Şunuz burada. Hadi turbinim bak. Her iyi her iyi brat. Hatta şey 4 de attım. Solu gede. Gede. Solu burada dur bakın burada. Şunlar ki. Yakınlarda yok da. Tabasın. Bak bir. Bir sen tamam. Yanında bak bir orada olurdu spam. Bir de kabakta ikisinde de yoktu. Yani buranın spamlarında yoktu. Uzaklarda. Dvoz buralarda olur evlerin yani. Ha yüzü bir tarafa kaç. Baktım orada yok idi. Gel burda maşın var qadır. Gördüm gel bize dvoz. Adama bak. Bir saniye. Adama bak. Baxdım. Canım ona geçmiş. Ora kavramıştı. Burda da var abi. Watch out. Evet shot'ı bak. Bot var burda. Teresme. Bunu oynamışam support'um var. Bura support verebilmezsin. Neyse çöktüm. Beynim. Söv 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 vurma vurma. Allah'ım. Bura bura. Baktın. Hara Burat. O taraftaki bu. Hayda. Ola bot ölmedi sen öl.
Buram vuracağım. Duvazı da yatar ya Murat. Tələsmə, tələsmə, tələsmə. Vuracağım. Hanı bu? Hanı da bu? Tepədə. Tamam dur gördüm. Yax ya bu cid yok. I'm recalling a teammate. Tələsmə çağırmağa tələsmə. Muradım arxan vurmusan? Canım pis gedir ha prosta. Canım pis gedir qardaşım. Gəlmə, kişiliyin olsun gəlmə. Gəlir sən vur. Çıxama deyən yıxıldı brat. Yıxıldı qardaşım sənin. Həl olsun. Arxana nə tər qoydum? Gerəyim yoxdur. Yox, onu vurmalı. Gəl. Deyən qabaqda mən gedim. Tələsmə. Nərbə saldı, canavar kimi oynadın ha, süpürsün sən. Allah, arxana nətər söndür. Qışşay sən, mən gözləmədim ya arxana vurdum. Quranan dostu ilə bilim qabağı vurmursan sən. Allah, mən sözləmişsən, bırak adamı. Yuxarıda da biri gəlir. Al onu da. Bura çaya söz deyim, mən bayılan kimi ölə bilərəm ha, yəni. Qəbəriniz olsun sən. Dostum ayada. Gəldi. Gəl git. Hələ sən. Hamısını sən aldın, gözəlsin. Hə, biri sənin bayqının öykə, bırak o yapmışdı. Hə. Oy, onu nə ucuzə vurdun ha, qaldırma. Getdi ya, tutarım. Bir dənə durmur, tərəsmə. Sür getdi qardaş. Ventilation var, qadır. 13-dür ki, say, normaldır, bırak. Qo, elə burdan oyadaram. Narkoz gönə, ürəyim mən. Bas. Solda adam. Adam? Canım o deyir, ha, qardaşım. Promoy mənə oyadı, ha. Canım o deyildi brad. Kit var, Murad ondan götürürəm. Deyə sağda kit var, nağda onu götürəcəm. Gələ. Kit basmalı sana ha. Hımm, basıram. Duvazı yatıram, narkozum gəl. Boyun, normal ne ki sayıcım. Tam mən özüm öldürüm, mən də oyatdı. Öldür. Düz deyilsin. O bir dən ikinci bombanı tapmaya dalana düşdüm. Mən də öləm də. Evet, duvaz gəldi yanımın üstü. Duvaz, burada bir incim var, abonu götürərsin. I'm recalling a teammate. Sen oyadmadın mı narkoz? Yo. I'm recalling a teammate. Tamam oyadman dedi bu oyunlarımı akıllarıq. 20 saniye var ha burası. Thanks. Ben tez buradan loot bakacağım. Ala bu kardeşim sen. Gəlin getdi. Bu bir dənə kitim var basıram onu da getirik. Gəlin uşaqlar. Kit məndə 2 dənə də attım bura bir dənə gəl götür. Bu ehtiyatlı olma uşaqlar. Aha. Canımız tam o deyir Murad. Özümün də canı o deyir xəbərin olsun. Hava sürdüm, qəşəysən. Hələ hər şey burada çıxın. Oy, divar yedim, brat, vurarsan. Hələ sən, oyad. Smok, oyad, brat, məni oyad, nəyə qardaşım, tez ölürəm. Çox bayılmışam, ha, mən yadımızdan çıxmam. Mən bayılan kim, brat, məni oyadım. Yaddan çıxmayam. Promu ölürəm, ha, xəbərimiz olsun. Sən bayılan kim, öləcəm. Brat. Bayılmak istemiyorum, bir şey olacağım bu ama kardeşim. Valla bu ne oyundu brad. Dur onu aklayacağım. Oyat, gözdürüm Murat da oyatasan. Görürüm gelir. Mermi atın 5-56. Nerede sen? Çit var, çit. Bandaj çit. Bandaj 7 tane var brad. Haa sana bu ne veziyette lan. Kuranan nasıl? Taktım bandaşı. Qadir onları al da. Ama kalan sayısı. Çok ağırlıydı. He. O alıram brat dama çıxır değil misin? Hanı oyunda ya Merdi Məzar. Hanı mı geri? Yok ya brat 7 tane sarığım var sənin. Gel. Hayır yok ama ben korkuram ki bir tane mənim bayılan ki bu tabiləsiz promoyu ölmüyüm sənin başka sesini. Olan hamısını sən almalısın ha. He sənin. Bu hanı. Alan bizde de kardeş. Tamam. Uşaklar full salın. Enerji var Murat. Tamam. Ola biz ne vəziyyətdəyik? Dostum, ne vəziyyətdəyik? Tam sağımız da gələcək. Əlasan qardaşım, super. Şooo. Allah bu harda vurdu onu. Neçə leşin var qadir? 13-dür ki sayı. 4-dür belə 7 qalıb da. 13 leşin biri gəldi, bey sən. Gəl solu oynayıram. Gəl mənə qardaşım, bu meyceriyə gedək, yəni ola bilər. Gəl maşınla oynayam, bey. Gir isə maşına, bırak. Bıraktım sağ qabağa. Şu. Yalasın axı canavarın. Qıram təpəyə promoy Murad. Sol təpəyə.
Watch out. Sir. Gelin uşağlarım. Ben yeleğim düştüm. Sağdan soldan ihtiyat da var. Gördüm. Alat. Nakla diye sen. Harda nakla yap. Tamam. Dur bakacağım. Sen bir de sağdan ona düşüp o ardadı. Bir de naklanı beye bırak. Bastım. Bas al, ben bu nakla yatıracağım da. O da aşağıda uzandı. Tamamdır o zaman. Brat bir tane söz diyeyim. Eyla sütü. Men oyat, men oyat kardeşim, men oyat. Men oyat brat. Eyla sen. Şunu bırak. Awesome. Bir tane sözüm. Narkozum benim o metri bak evin başına fırlamıyor. Benim arkamda fırlanın. Çünkü gidip bayılarsınız. Vurmursunuz benim de. Eyla sütü. Awesome. Hı, yala su sana var. Tam geldi. Geldi. Gel hocam. Gel hocam. Salam ayy. Elimize dünya kraliye. Rahmına bak.